yaş olur mu? Bakıda gənc oğlan qətlə yetirilib. Hadisə axşam saatlarında metronun Nərmanov stansiyasının yaxınlığında baş verib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub və araşdırmalarda məlum olub ki, 24 yaşlı Tural Kosayev odlu silahla qətlə yetirilib və qətli törətmədə şübhəli bilinən 19 yaşlı İsmail Allahverdiyev polis əməkdaşları tərəfindən saxlanılıb. Oğlanın aşmağını bir dənə gördüm ki, vurdu, ağzına köpük gəlir. Başqa işlə gəlir, bir də qaçmağını gördü, füsü, fişir vermir. Gözlü gördüm, burdan gördüm, belə qaşı çıxdı, getdi, füsü. O da orada çavalıyordu ki, ağzından qan gəlir. Su verin, bak, vedrede su.